Bismillahirrahmanirrahim. Ve la tekulu limen yuqtalu fi sabilillahi amwat. Bel ahya Allah'ın Resulü Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem şehidliği hakkında belə buyurur. Cennete dahil olan heç kəs, hatta bütün dünyanın nimetlerin ona verilsə belə, cennetten çıxıb bir daha bu dünyaya qayıtmaq istemez. Yalnız şehid Allah'dan o kadar mükafat görür ki, o mükafatların əvəzini vermək üçün təkrar-təkrar dünyaya qayıdıb şəhid olmaq arzusunda olar. Allah bütün şəhidlərimizi rəhmət eləsin, ruhları şad olsun. Amin.